Şəhərə 14 yeni transformator gətirilib. Bu transformatorlardan 8-i şəhər, 6-sı isə kəndlərdə quraşdırılır. İstifadə müddəti keçmiş transformatorların yenilənməsi ilə enerji itkisinin qarşısı alınacaq. Köhnə olan transformator 100 kVA idi. Biz onu 160 kVA-ə halını artmasın nəzərə alıb 160-la əvəz eləmişdik. Hal-hazırda 250 kVA gücündə transformatorla əvəz olunub, əlavə feeder çıxarılaraq əhalini normal enerji ilə təmin etmək məqsədilə görülür bu işlər. İndi deyək bu transformatorların dördünün quraşdırılması başa çatıb. Digər transformatorların da quraşdırılması üçün münasib yerlər müəyyən edilib. Həmin ərazilərdə beton tökmə işləri aparılıb, fundamentlər qurulub. 10 transformator da şəhərin müxtəlif yerlərində, o cümlədən Zəiziddə, Cəfəravatda, Dəhnədə, Orta Zəiziddə, Qoxmuq kəndində hərəsində bir ədəd transformator quraşdırılması nəzərdə tutulmuşdur. Nə qalıb tipdə olan bu transformatorların quraşdırılması başa çatdıqdan sonra ətrafı hasarlanacaq, müvafiq təhlükəsizlik tədbirləri görüləcək. Qeyd edək ki, Şəki rayonu üzrə 2100 ədəd elektrik dayağı dəyişdirilib. 47 kilometr ərazidə isə əhalinin öz hesabına çəkdiği müxtəlif güclü kabel xətləri 0.4 kilovoltlu kabel xətti ilə əvəz olunub. Köşənəstanova Kəmaləliyəqızı İmran Rəsulzadə Şəki